Fevralın 10-da Bakı Apellyasiya Məhkəməsində narkotik ittihamı ilə həbs olunan Nida Vətəndaş Hərəkatının üzvü Bayram Məmmədovun apellyasiya şikayəti üzrə məhkəmə prosesi keçirildi. Xatırladaq ki, Bayram Məmmədov ötən ilin mayın 10-da saxlanılıb. O, Cinayət Məcəlləsinin 234.4.1-ci və 234.4.3-cü maddələri ilə, yəni qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma, göndərmə və ya satma, qabaqcadan əldə olan bir qrup şəxs tərəfindən və ya mütəşəkkil dəstə tərəfindən küllü miqdarda törədilməsi ilə ittiham olunub. Rəsmi məlumata görə onun üzərindən və evindən ümumilikdə 2 kilodan artıq heroin götürülüb. Məhkəmə prosesində Bayram Məmmədov ona verilmiş ittihamlarla razılaşmadığını, Heydər Əliyevin heykəlinə qul bayrağınız mübarək şüarı yazdığına görə cəzalandırıldığını bildirib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Bayram Məmmədov 10 il azadlıqdan məhrum edilib. Bayram Məmmədovun vəkili Yelçin Sadıqov jurnalistlərə açıqlamasında Avropa İnsan Hüquqları Məhkəməsinə qədər şikayət edəcəklərini deyib. Bayram Məmmədov barəsində Bakı Ağır Cinayətlər Məhkəməsinin 8 dekabr 2016-cı il tarixli qərarı hökmü qüvvədə saxlanıldı. Apellyasiya şikayəti təmin olunmadı və məhkəmədə verdiyim vəsadətlərin heç biri təmin olunmadı. 22 vəsadətdən heç birini məhkəmə təmin edəmədi. Və təbii ki, biz qərarla razı deyilik və Bayram Məmmədovun bu qərardan kassasiya şikayəti verəcəyik və nəticə itibarilə Avropa Məhkəməsinə qədər gedib Bayram Məmmədovun günahsız olduğunu sübut edəcəyik.